Yəni bu cümləni, bu cümləni düzgün şəkildə sintaktik təhlil eləyə bilsən, əmin ol ki, sən nə MİQ, nə abiturient imtahanı, nə olur olsun, hansı imtahanda sənin qarşına sintaks çıxsa, sən onun öhdəsindən inşallah ki, çox asanlıqla gələcəksin. Dəyərli həmkarlar, bu videoda dil ədəbiyyat müəllimləri üçün 5 qızıl qayda təqdim olunacaq sizə. İndi bəlkə biri də artıq oldu və ümid edirəm ki, bu qaydalar sizə sertifikasiya və yaxud MİQ imtahanlarında inandıram ki, faydası olacaq bu qaydaların. Qayda deməyə, yəni nümunələrdir və həmin nümunələrin üzərində praktik işlər görəcəyik. Belə, və siz də cavablarınızı, fikirlərinizi aşağıda rəylər hissəsində yazarsınız. Əgər video xoşunuza gəlsə, videonun ikinci, yəni davamı da gələcək. Yəni, imtihana qədər çalışacaq ki, maksimum daha çox dəstək olaq. Vermiş cümlədə xəbərimiz ismi xəbərdir, yoxsa feili xəbərdir? Şirin, meyvə, yeməlidir. Baxa görə xəbərimiz ismi xəbərdir, yoxsa feili xəbər. Belə suallar heç vaxtı bir tərəflə düşmür. Ya da düşən zaman deyə bilər ki, məsələn, cümlədə sifətin işləndiyini nəzərə alsaq və yaxud ismin işləndiyini nəzərə alsaq, nə baş verir, isimlərin işləndiyini nəzərə alsaq, nə baş verə bilər. Ona görə burada mütləq bizim üçün bir ayaq yeri qoyurlar və yaxud da, yəni sual əgər bu şəkildə verilibsə, deməli şərtin özündə, yəni sualın özündə bununla bağlı nəsə var, nəsə gizlənib orada. Və nə deyə bilər, soruşacaq ki, vermiş cümlələrdən birinin xəbərini və yaxud hansı cümlələrin xəbərinin ismi və ya feili xəbər olduğunu dəqiq demək olmaz, əminliklə söyləmək olmaz. Yəni, müxtəlif şəkildə suallar təqdim edə bilərlər sizə. Baxa, şirin meyvə, yəni şirin, nə deyilə, sweet deyilə, nə deyilə, şirin meyvə yeməlidir. Necədir? Yeməlidir, düzdür. Buradakı necədir sualı, necədir sualı? Artıq olur nə? Feili sifətin sualı. Necədir meyvə? Yeməlidir. Və salam. Bu olur artıq malaməli, deməli, feili sifət şəkilçisi. Bu da olur nə? Təsriflənməyən feil. Təsriflənməyən feil əgər cümlənin xəbəridirsə, o cümlə nədir? İsmi xəbərdir. İndi məsələrin bir dənə istisnası filan varsa, onun bizim proqramımıza, yəni sizin proqramımıza, MİQ proqramına dəxli yoxdur. Yaxşımı? Nəyəcəsin təsriflənməyən feildirmi? Feili sifətmi? Və salam. Feili sifətsə, deməli, feili xəbər yox, mütləq şəkildə ismi xəbərdir. Yaxşı, şirin meyvə, bax bu şəkildə, şirin nə? Meyvə yeməlidir. Bu şəkildə. İkinci bir mənada gələn düşünək. Şirin adlı adam, şirin kişi, şirin dayı, meyvə yeməlidir. Bu zaman isə artıq nə baş verəcək? Yəni, ismi xəbər versiyasını deyirik. İkinci olacaq, şirin dayı, meyvəni yeməlidir. Artıq mübtədamız şirin söz olduğu üçün iki dənə, yəni mübtədanın sualı olmayacaq ki, bir cümlədə. Məcbursan ki, bu ikinci, yəni nə sualına cavab verənə tamamlıq deyəsin. Şirin nə etməlidir? Yeməlidir. Görürsün, nə sual verir? Nə etməli? Nə etməli sual verdiyim üçün bu olur vacib şəkili və meyvə sözlə olacaq nə? Tamamlıq, yəni təsiri hal. Bu belə. Sonra bir variant da ola bilər. Məsələn, Sənin şirin, yəni də pələngin şirin meyvə yeməlidir. İndi bu variant olarmı? Bəli, yəni cümlə kimi ola bilər. Yəni, çünki elə üç başlı, dört başlı cümlələrdə indi ikisinin mənası var. İndi biri şirin adlı adam meyvə yeməlidir, bir də şirin meyvə, necə meyvə yeməlidir. Amma artıq üçüncü, dördüncü mənalar biraz ucuz məna olur, biraz bəsit, asan, dayaz məna olur deyə. Amma gedirlər ona. Çünki bu sual da MİQ sualı, cümlədir. Biz burada yəni leksik bir təhlil etmirik. Biz burada mətn deyil, məna çıxardaq. Bu qrammatikadır, qaydadır və qaydada da illa da hamısı mənalı olacaq deyə bir şey yoxdur. Açın dim testin. Açın yəni dimin test toplusunu, açın indiyə kimi düşən MİQ suallarına baxın. İçində yüzlərlə mənasız cümlə tapa bilərsiniz. Deyim, cümlənin heç bir mənası yoxdur. Heç bir mənası yoxdur. Heç elə bir cümləni qurmazsan ki, mənə deyərlər ki, bu ali təhsilli adamın qurduğu bu cümlə deyil. Aydın mı? Amma bunun qrammatika dəxli yoxdur. Qrammatikada quracaq. Hə, mənasız cümlə yox. Amma illa da hər cümlənin dərin mənası çıxacaq. Belə şey qurmazlar deyə bir şey də yoxdur. Yəni, çox da belə akademik şəkildə düşünməyin. Yəni, MİQ imtihanı. Yəni, nə desən çıxa bilir qarşına. Belə, şirin meyvə nədir? Yəni, sənin şirin pələngin
meyvə yeməlidir. İndi olar mı, olmaz mı? Dediyim kimi, ola bilmə ehtimalı var. Ki, amma belə məntiqlə baxanda, yəni adamın həm şir olur. Yəni adamın şiri necə ola bilər? Yəni bu it deyil, pişik deyil, saxlayasan. Adamın şiri necə olur? İndi alıb da qəfəs var, saxlayır. Allah sizə də qismət eləsin, bizə də qismət eləsin. Şir də saxlayaq bağımızda. Bağımız nə idi? Yaxşı. Sonra vəssalam. Deməli, iki həm feili, həm də ismi xəbər kimi düşünülə bilir. Bir düz, bir düz. Başınızı yerləməyin. Mənim borcum bizə verilən bu tapşırığı yerinə yetirməkdir. Baxın, mənim borcum nədir? Bizə verilən bu tapşırığı yerinə yetirməkdir. İndi baxın, belə cümlələrdə, əgər, yəni siz cümlədə, ümumiyyətlə, bütün cümlələrdə məsər, feysifət, feyli bağlama şəkilçisinin cümlə təhlili verilibsə sənə, cümlədə o, deməli, təsvirləmən feylən şəkilçisinin havada görməz. Yəni, bu cümləni mən oxuyanda, yəni cümləni xəbərinə çatdım, cümlənin xəbərinə çatmadan, mənasını anlamadan sən artıq bu məqməçi görməlisən ki, burada nə var? Havada görməlisən onu. Və onu gördünsə, artıq dərhal nəyinə məlisən? Qaydası var bunun. Birinci qaçırsan, mütətən üstün. Mənim borcum nə? Mənim borcum nədir? Belə cümlələrdə yerinə yetirməkdir. Nəyi? Tapşırığı. Hansı tapşırığı? Bu, hansı tapşırığı bizə verilən? Hətmə fikrimin həkim qəddidir. Deməli, bu şəkildə etmirsənsə, biyağçılıqdır. Yaxşımı? Bu şəkildə etməyəcəksin. Çünki bilirsən ki, bax, mən bu cümləni çevirsəm nə olacaq? Bizə verilən bu tapşırığı yerinə yetirmək mənim borcumdur. Nədir mənim borcum? Nə? Bizə verilən bu tapşırığı yerinə yetirmək. Bir söz tamamlıqda, zərflikdə, mübtədada necə tərkib yaradırsa, deməli, feili xəbər deyəcəyim, xəbərdə də, yəni ismi xəbər olduqda da eyni formada tərkib yaradacaq. Nə olur? Bu təsvirləmən feilin içində tərkib yaratmadı. Təsvirləmən feil tərkibi, yəni tərkibi. Ancaq tamamlıq üçün, mübtəda üçün, zərfli üçün yaradacaq deyə bir şey yoxdur. Təyin üçün yaradacaq deyə bir şey yoxdur. O tərkib yaradır. Onun üçün heç bir fərqi yoxdur. Çünki öncə bu tərkib yaranıb, daha sonra cümlə olub. Deməli, sən nə edəcəksən? Yəni öncə biz məsəri keçmişik. Artıq bu tərkib burada var. Ondan sonra biz cümlə təyin keçirik. Deməli, bu artıq olub. Xəbər istəyir xəbər olsun, istəyir mübtəda olsun. Yəni burada deməli ismi xəbəri, ismi xəbərdə olan məstərimiz tərkib yaradacaq. Yəni dedim ki, onun ismi xəbərdə olması nəyisə dəyişmir. Yaxşımı? Və nə götürdü? Necə ki, bunu çevirib mübtəda eləsək, buna tərkib deyəcəkdik. O şəkildə xəbərdə olduğuna görə, xəbərdə olduqda da ona tərkib deyəcək. Mübtədamız budur. Yəni asan variantla deyə bilərəm bunu. Sadəcə belə deyirəm ki, yadınıza qalsın. Nə mübtəda deməli mübtədanın sualı nədir? Öncə belə cümlələri mübtədanı tapırsan. Xəbərdə məsdər çıxsa, hamısını bütün götürürsən xəbər qutarcı. Yəni, bir cümləyə bunu da deyə bilərəm. Sadəcə istəyirəm ki, yadınıza uzun uzadı qalsın. Yaxşı mı? Vəsələn, mübtədanı tapdın, yerdə qalın. Hamısını bir yerdə məsdər tərkibi götürəcəksin. Qutarcı getdi. Belə. Və yadınıza qalsın, heç vaxt, hər çox video demişəm bunu, heç vaxt məsdərin, feysifətin, feyli bağlamanın tərkibindən təyin çıxartmaq olmaz. Qəti şəkildə. Yaxşı mı? Təyin çıxartmaq, çünki burada ümumiyyətən təyin yoxdur. Yəni, tərkiblərin içində təyin olunur. Belə, bax, bu məsələdən ehtiyac. Və burada belə bir maraqlı sual verirlər. Yazır ki, verilmiş cümlədə cümlə üzvləri arasında yalnız uzlaşma əlaqəsi vardır. Əlaqələr bir cəsdə var proqramda. Yalnız uzlaşma əlaqəsi var. Səhvdir, düzdür. Yəni, bu tip çeynəmiş sual tipi olduğu üçün yəqin ki, yaddan çıxmaz. Amma o bizim qarşımıza belə gəlmir. O bizim qarşımıza orada gələndə bir kompüterin işığı, bir həyəcan, bir də bayıra çıxacam dünəndən deyək ki, imtihan verib qohum, əqrəba, qonum, qonşu imtihan verib balım filan paylaşıb statusda axır ki, uğra gedən yolda nə bilim məni dəstəkləyənlərə eşq olsun, inanmayanların acığına nə bir ağlına o gəlir. Bir də ağlına gəlir ki, həmin anda stres, gərginlik və sən o vəziyyətdə təbii ki,
Ya onu tapıb çıxarda bilmirsən ki, orada hansı əlaqə var? Cümlədə yoxsa cümlə üzvləri arasında mı deyir? Kompüterin bir də işığı düşür. Bir də o tərəfdən o otaq ki, dəhşət soyuq eləyirlər. Bilmirəm, dünya düz vaxtı adam normal məktəbdə ya harcı universitetdə bir normal soyuq yer tapa bilmir. İlla da biz imtahan verəndə bumbuz eləyirlər. Ömrü boyu da elə yalandan bir dənə yarım yamalaq işləyən kondisionerin altında olduğumuz üçün ya olur ya da olmur. O qədər öyrəşmişik ki, yəni istisi ilə soyuqla bir fərq olmur. Yəni, birdən bir elə cür kondisioner də görəndə adam o soyuq vurur adamı gic eləyir. Onların hamısının üstəcə bir stres və bayra çıxacaqsan, yoldaşın gətirib, həmin qardaşın gətirib, həmin dayın gətirib, o da bir çıxır ki, hamı çıxır, nə bilim, 85 bal, sən də çıxırsan, Allah qorusun, 57 bal deyə də bilmirsən, yalan da demək olmur belə. Hamısının stresi vuranda artıq bilmirsən ki, orada söhbət nədən gəlir, biraz uzun açdım. Amma bu stres olmasın deyə mən öncədən deyim, baxın, mənim borcum bizə verilən tapşırığı yerinə yetirmək cümlə üzvləri arasında dediyi üçün, cümlə üzvlə arasında dediyin üçün. Nə var orada? Cümlə üzvlə nədir? Mübtədə və xəbər. Sən də qayda bilirsən də. Mübtədə nə xəbər isə bir dənə əlaqədir. Uzlaşma əlaqəsi. Qutardı. Cümlədə, cümlədə. Hə, idarə əlaqəsi var. Düzdür. Cümlədə yanaşma əlaqələri var. Cümlədə bəli, hər üç əlaqə var. Yəni, tabili əlaqəsinin hər üç növü var. Amma. Cümlə üzvləri arasında dediyi üçün 2 dənə cümlə üzvü var da. Ondan da arasında nə var? Mübtədə xəbər. Və bəzən bizim müəllimlərimiz tənbəllikdən, ya da deyir, insan gücündən yıxılır. Bəzən tənbəllikdən nə edilir? Cümləni təhlil eləmir. Elə də. Mən MİQ imtahanına girirəm, hamısını təhlil edirəm. Hər halda bir balaca fərqimiz var. Nə olur, mən təhlil edirəmsə, sən də eləməlisən. Çünki mən təhlil edirəm ki, o səhv eləməyim onu. Sən də onu təhlil elə də. Düzdürmü? Nə olsun, nə qədər test işləmsən, nə inəmsən, nə ilab, nə qədər təcrübəm var. Fərqi yoxdur. Cümləni təhlil elə ki, səhv eləməyək. Eləməyəsə. Belə, deməli, cümlə üzvləri arasında nə var? Yanaşma əlaqəsi. Cümlə üzvləri arasında idarə, cümlə üzvləri, deməli, cümlə üzvləri arasında nə var? Uzlaşma əlaqəsi. Cümlə üzvləri arasında tabeli əlaqəsinin hər üç növü vardır desə, səhvdir. Və sizə artıq nə demək istədiyimi məndən gözəl başa düşdünüz. Növbəti sual. Ümid verib boyun qaçırmaq nədir? Boyun qaçırmaq o deyirləri get sən şey keçidi yığ 60 bal topla şeydə o MİQ imtahanda 100-dən 60 bal, 70 bal. Sən filan yerə düzəltmək mənlik. Qaçırmaq 15 minlə gətirib qoyarsan, qardaş, valla bu da mənim deyil, özümə çatmır, mən də frəkəsə versin, nə arasın, oradan mənə bir qəpiyə də çatmır. Kimi yalan vəddərinə min. O 15 min aparıb kiməsə verəcəyinizi tam səmimi deyirəm. Tam səmimi deyirəm. Gedib ya da ki, pul verib, xaişlə, minnətlə, müqavilə ilə, nə, zülümlə gedib, nə boyda xərc çəkib, kimsə eləyəcəksə, onun da bir gün üstü açılacaq. Birincisi, savasız şəkildə gedəcəksən məktəbə. Məktəbdə sənə biləcəksən, MİQ-lə gəlməmsən, göz köl gəlsən. O adamın oradan çıxdısa, sənin evin yıxıldı. Bir şəkildə bir gün onun üstü açıldısa, yenə də sənin üçün problem. Ömür boyu qorxa-qorxa qalacaqsan, gəl, görəsən nə olacaq. Vicdanlı şəkildə, qəşəng bir şəkildə. O 15 minin 20%-ni xərcləyərəm, normal müəllimləri gedərəm, iki müəllimin hazırına birdən qoşularım. Heç natiq müəllimə qoşulmaram, o yalandan boş-boş danışır, heç bir şey də öyrətmir. Heç natiq müəllimə qoşulmaram, gedərəm başqa müəllimlərə, iki müəllim axtararam YouTube-dan filan, maraqlanıram oradan buradan, iki müəllimə qoşularım, birində sınaqları işləyərəm, birinin ancaq, nə bilim, dərsini dinləyərəm, belə-belə hər fəndən iki müəllim tutarım. Gecə-gündüz Bir ildə qəşəng hazırlaşaram, bir ilə olmaz, ikinci ildə iki ilə hazırlaşaram. Gedib vicdanla tərtəmiz, yəni istəmədiyim yerdə qəbul olmaqdan sonra, qəşəng bir yeri qəbul olaram, alına çıx gedərəm, 15 minim də qalar cibimdə, 15 olmasa 13 minim, 14 minim də qalar cibimdə. Niyə aparıb kimisə yedirməyən sonra, balların yesində onu. Onu da eləmələr, bankdan kredit götürüb, müəllim işləyib, onu qaytarlar. Ümid verib boyun qaçırmaq nədir? Yalançılıq deməkdir. Hə, sualım burada nədir? Sualım burada nədir? Cümlənin sintaktik təhlili nədir, necədir? Baxa, ümid verib boyun qaçırmaq nədir? Yalançılıq deməkdir.
Belə cümlədə heç vaxt əldə deməkdir nə yalancılıq, nə ümid verib boyun qaçırmaq. Əsas müddədamız təbii ki budur. Yəni müddədamız budur. Ümid verib boyun qaçırmaq nə? Sən buna nədir deməkdir? Nə yalancılıq? Yaxşı. Nədir yalancılıq? Ümid verib boyun qaçırmaq. Yəni buna müddəda deyə bilməyəcəksən. Mümkün deyil. Demək nə etməlisən? Hə, əslində bu nədir? Ümid verib boyun qaçırmaq yalancılıqdır. Fikir versən, ümid verib barmağı məzəldir. Ümid verib boyun qaçırmaq yalancılıqdır. Nədir yalancılıqdır? Yalancılıq idi olsun. Nə isə sənin xətri. Yalancılıq deyil. Ala. Deyilir onsuz da ayrı götürürmüşsən. İsmi xəbər inkarıdır. Burada da ismi xəbərdə söz yox. Deməli, buradakı deməkdir. Əslində nədir? Nə deməkdir bu deməkdir? Bu deməkdir. İdidir. Bir növ. Daha doğrusu, dırın üslubi sinonimidir. Qutardı. Yəni, bu dırla bu deməkdirin bir fərqi yoxdur. Hə, sən məstər vardır orada deyə bilərsən. Nə bilim, qorxma. Sən heç kimsə onun ifadə var, səni soruşmayacaq. Yaxşımı? Amma, çünki bəlli məsələ deyil, axırda məsələdir. Belə, bu ifadə vasitə nə dediyini denən məstər də. Nə olacaq ki? Lap, qorxma, denən geçsin, şey, məstər tərkib etsin olmaz. Sübut yoxdur ki, məstər tərkib deyil. Amma belə, nə eləyə bilərsən? Təhlil olur. Mən sizə təhlil bunu deməyə çatdırmaq istəyirəm ki, de ki, yalancılıqdır. Qutardı. Deməli, nədir bu da? Bütöv xəbərimizdir. Əssalam, ümid verib boyun qaçırmaq. Əssalam, ümid verib boyun qaçırmaq. Sonra onun çəkisi quş kimi güngüldür. Sindaq təhlil və bu quş kimi hansı cümlə özüdür? Və bunların geri dəyişərsə hansı dəyişiklik yaranar? Buna baxacağıq. Adətən bu cür suallara da toxunurlar. Yəni cümləni verir, sonra altına bunu xətt çəkir. Deyir, altına xətt çəkən isə cümlədə xəbərlə dəyişilərsə, cümlədə hansı dəyişiklik yaranar, bunları da bizdən soruşurlar. Yüngüldür nə? Onun çəkisi necədir? Yüngüldür. Hə, necədir? Baxaq. İndi burada məsələ nədir? Yüngül sözü sifətdir. Düzdürmü? Quş kimi də nədir? Necə? Düzdür? Necə? Bax, necə sualına cavab verir? Yəni, tərz bildirən, yəni necəlik bildirən deyədir. Necəlik bildirən söz feilə aid olduğu kimi, yəni feili xəbərə aid olduğu kimi əlamət bildirən, yəni sifət olan, isimləşməmiş sifət olan ismi xəbərə də aid ola bilər. Məsələn, necə baş verəcək bu? Onun çəkisi quş kimi yüngülləşdi desəm nə olacaq? Yüngülləşmişdi, ağırlaşdı desəm nə olacaq? Nə olacaq nə? Feili xəbər. Necə? Necə yüngülləşib? Necə ağırlaşıb? Quş kimi. Düzdür deyə bilərəm. Bir də nə deyə bilərəm? Onun eyni şey, necə ki bunu sifət görürsən, eyni zamanda bunu həm də feil gör. Yəni, feillə sifətdə eyni şeydir. Necə ki, miqdarı bildirən zərfimiz həm əlamətə, həm də feili xəbərə, feilə aid olur. Bu tərzdə də var. Yaman sözü məsələn. Sərras sözü, sərras atıcıdır, sərras atır. Düzdür. Necə ki, o sözlər eyni zaman burada da həmin məsələ var. Yəni, xəbərimiz feildə olanda sən onu, deməli, xəbərimiz feil olanda, isimləşməyən sifət olanda eyni görəcəksin. Yaxşı mı? Amma, məsələn, burada isimləşmə olanda artıq onun başını bıraq. Burada təyin kimi görəcəksin. Quş kimi yüngüllərdir, məsələn. Yəni, yüngüllərdir. Hansıdır? Deməli, nə olacaq? Bunu götürəcəksiniz tərz hərəkət zərfliyi. Bəs dəyişiklik baş verirsə nə olacaq? Onun çəkisi yüngül quş kimi idi. Çəkisi yüngül quş kimi idi. Necə idi? Quş kimi idi? Hansı quş kimi idi? Hə, yüngül quş kimi. Artıq burada bu məsələni həll edən quşdur. Bu quş imkan vermir ki, çünki bu quş isimdir axı. Düzdür? Bu təyində quşun təyinidir. Yəni ismin təyinidir. Ona görə dəyişiklik olanda artıq eyni hal baş verməyəcək.
Yüngülü sən asanlıqla təyin kimi götürəcəksin. Quş kimi də hüsnü, ismi xəbərimiz. Yəni, ismi xəbər yerində qalır, sadəcə zərfli olur nə? Təyin. Bildiniz, bildiniz. İndi burada sual nədir? Soruşuram ki, verilmiş cümlənin sintaktik təhlili necə olar və yaxud verilmiş cümlədə altına xətt seçmiş söz sintaktik baxımından nədir? İndi burada sizə bəzi çox maraqlı şeylər təqdim edəcəm. Yəni bu cümləni düzgün şəkildə sintaktik təhlil edə bilsən, əmin ol ki, sən nə MİQ, nə abiturient imtahanı nə olur olsun, hansı imtahanda sənin qarşına sintaks çıxsa, sən onun öhdəsindən inşallah ki, çox asanlıqla gələcəksin. Ona görə bunu çox gözəl şəkildə dinlə və burada əminəm ki, qeyd götürəcəyin nüanslar var. Çox diqqətlə bura qulaq asın, peşman olmayacaqsın, görün nələr var. Tərpənmədən yerində daş kimi qaldı. Fikirləşinizdə nələ bir şeylər var burada. Tərpənmə baş verdiyinə görə, yəni zəlzələdən, tərpənmədən, silkələnmədən yerində daş kimi qaldı. Düzdürmü? Niyə? Nə səbəb? Səbəb zərfli, dandən çıxışı qal. Bir də tərpənmədən, necə qalıb? Tərpənərək və yaxud tərpənmədən yerində daş kimi qaldı. Bir də feili bağlama. Deməli, tərpənmədən sözü. İsimdə ola bilər tərpənməyə görə. Tərpənmədən feili də, yəni feili bağlaması da ola bilər. Cümlədə feili bağlama işləndiyini nəzərə alsaq, təhlili başqa cür olacaq. Deməli, isim işləndiyini nəzərə alsaq, başqa cür olacaq. Amma təhlili dedim, sintaktik təhlil sxemi demədim. Sintaktik təhlil sxemi başqa cür olmayacaq. Çünki səbəb bildirsə, səbəb zərfliyidir. Tərz bildirsə də tərz əcə zərflidir. Sxem dəyişmədi. Sxemi dəyişməyəcək, amma təhlili dəyişəcək. Hansı təhlili? Hə, zərfliyin növü dəyişmiş olacaq. Bu belə. Bu tərəfin artıq rahat bildik. Keçirik. Bax, bura. Hə. Yerində qalmaq dilimizdə bir neçə formada işlənə bilir. Bu nədir? Deyəcəm ona. Bir bu cür təhlilim. Nə etdi? Qaldı. Harada qalıb? Yerində necə qalıb? Daş kimi. Düzdürmü? Bir bu. Bu standart təhlil. İkinci versiya. İkinci deyə bilərsən ki, yəni söhbət burdan bu tərəfdən gedir. İkinci versiyada deyə bilərsən ki, yerində daş kimi qaldı. Hə, yerində qalmaq frazioloji birləşmə kimi işlənir. Və bu yerində qalmaq iki mənada işlənir. Yəni, yerində qalmaq əslində amonimliyi olan frazioloji birləşmədir. Diqqətə baxın, amonimi olan frazioloji birləşmədir. Necə? Məsələn, deyirək, nə tərəf olsa yeri yerində qaldı. Vuracaq, yerində qalacaqsın. Öləcəksin mənasındadır. Yaxşı mı? Və bir deyək ki, neçə ildə elə yerimizdə qalmışıq, yerimizə sayırıq. Yəni, irəlləmirik. Aydın demə, bir vəzifədəsən, işləyirsən, dərs istəyirsən, müdürsən, zavutsan, sən direktor qoymurlar da, 20 ildir. Çürüyürsən orada, sənə direktor qoymurlar. Ya da məsələn, naradasa işləyirsən, elə ömrün boyu yerində qalmışsan, sən irəli çəkmirlər. İnşallah, irəli gedənlərdən olarsın. Belə. Bir də bu, yəni yerində... İndi burada məsələn nədir? Tərpənmədən yerində daş kimi qaldı. Yerində qaldı, necə olacaq? Bu cümlədən söhbət gedir də. Tərpənmədən və yaxud tərpənmədən yerində daş kimi qaldı. Yəni, birinci həqiqət, həqiqət mənədə problemi yoxdur. Bir də deyirik ki, yerində daş kimi qaldı, öldü də ola bilərdi. Yəni, daş kimi yəni, qurudu, qaldı, öldü. Daş kimi bəmbərçi oldu, Allah olsun, qırclandı, qaldı orada. Yəni, bunu o mənada düşünməlidir və o mənada düşündüyümüz halda yerində qaldığını bütöv xəbər götürəcəyiz. Yerində qaldığını bütöv xəbər kimi götürəcəyiz. Bax, bunu da yadda saxlayın. Deməli, yerində daş kimi qaldı həm bütövlükdə xəbər, həm də ayrı-ayrı bölünmüş, yəni bu şəkildə ola biləcək. Amma tərpənmədən yerində də, yəni vəzifə baxımından irəlləmədi, bir işdə işlədi mənasını deyə bilməyəcəksin, çünki artıq o zaman biz ona
yəni bəsit də olsa, cılız da olsa məna verə bilmirik. Belə, əssalam, ümid edirəm ki, bu dediklərimiz məqəd işinizə yərdir. Yaxşı, birin də deyim, əs, onun bizi görən kimi, onun bizi görən kimi ürəyi tutdu. Bir şey qeyd edeyim ki, sınav, MİQ imtihanda yaxşı yazmağın ən yaxşı yolu çoxlu canlı yayında iştirak etmək, çoxlu videoya baxmaq deyil. Sən onları canlı yayında iştirak edirsən, videoya baxırsan, bunları testdə qədər edirsən. Bunları sən artıq eləməlisən. Eləmək o birinci mərhələdə. İkinci mərhələdə sənin samballı, qəşənc testlərin olmalıdır. Qəşənc testlər görməlisən və izahların bircə-bircə onların incələməlisən. Bunu etmirsənsə, bəzən nə edir? Ancaq izaha baxır, ancaq izaha baxır. Ədəbiyyat deyil, ancaq izaha baxasın. Ədəbiyyat deyil, eləyə bilərsən, problem yoxdur. Test işləmədən də gedər. Tam şəkildə mənimsəyərsənsə, bəs eləyə, problem yoxdur. Amma Azərbaycan dilində bu mümkün deyil. Səni milyon dəfə sual cavab eləsələr də, sən testin öhdəsindən vaxtında, zamanda, düzgün vaxtla gələ bilmirsənsə, yandın, bir şey olmayacaq. Yaxşı. Biz, onun bizi görən kimi ürəyi tutdu. Ürəyi tutmaq iki mənada işlənir. Biri budur, nə etdi, ürəyi tutdu. Kimin onun, dedimizə, kimin sual olmadığı üçün məcbursan ki, yəni sintaksisə kimin sual olmadığı üçün məcbursan ki, bunu, yəni kimin sualı yəli yadı var da, bütöv bunu xəbər götürəsin. Yəni, frazioloji birləşmədir, ürəyi tutmaq və bir də bütövlükdə bu cür götürəcəksin. Yəni, onun sözü, yəni bu mənsubiyyət, iyi mənsubiyyətini görür, məcburdur, bunu bütöv məcbur bunu bütün qəbul edək. Bu belə. Və bir də nə ola bilər? Onun bizi görən kimi ürəyi tutdu. Ürəyi tutmaq, bir də gözü tutmaq, bəyənmək mənasında işlənir. Yəni, illa da ürəyi tutmaq pis mənada, həm ölmək mənasında işlənir deyə bir şey yoxdur. Düzdür? Həm də nə olacaq? Ürəyi tutdu, onun bizi ürəyi tutub. Yəni, deməli, bəyənmək mənasında işlənir. İnşallah, MİQ-də də sizi görən kimi ürəklər tutar müsahibədə və müəllim olaraq qəbul eləyərlər. İşləyərsiz işləyəndən sonra da baxın, 9-lara, mən bu 9 kitabımdan, 11 kitabımızdan mütləq işlədərsiniz. Orada əlaqəni səhv qurmadım. Mənim kitabımdan, kitabımızdan sonra düzəltdim də, ola bilər. Belə,